ailə başçısını itirməyə görə sosial müavinətin təyin edilməsi ilə qədər istisna hal müəyyənləşdirilib. Baku WS xəbər verir ki, bu, Prezident İlham Əliyevin bugün təsdiqlədiyi sosial müavinətlər haqqında və əmək pensiyaları haqqında qanunlara edilən dəyişikliklərdə əksini tapıb. Əmək pensiyaları haqqında qanuna edilən dəyişikliyə əsasən, ailə başçısını itirməyə görə hesablanmış əmək pensiyasının sığorta hissəsinin onlardan hər birinə düşən məbləği, sosial müavinətlər haqqında qanunu ilə müəyyən edilmiş ailə başçısını itirməyə görə sosial müavinətlərin məbləğindən az olduqda, əmək qabiliyyəti olmayan ailə üzvlərinin hər biri ailə başçısını itirməyə görə pensiya əvəzinə ailə başçısını itirməyə görə sosial müavinət alma hüququna malik olacaq. Sosial müavinətlər haqqında qanuna edilən dəyişiklikdə əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişikliklə əlaqədardır. Əmək pensiyaları haqqında qanuna təklif edilən dəyişiklikdə nəzərdə tutulan həmin şəxslərə ailə başçısını itirməyə görə sosial müavinətin 2020-ci il yanvarın 1-dən əvvəlki dövr üçün təyin edilməsinə, yenidən hesablanmasına yol verilməyəcək. Bu müddəyə gələn il yanvarın 1-dən qüvvəyə minəcək. Qeyd edək ki, yaşa görə əmək pensiyası alma hüququ verən yaş həddinin artırılması nəticəsində ümumi və güzəşli şərtlərlə yaşa görə əmək pensiyası və sosial müavinət alma hüququ verən yaşlar arasında ciddi uyğunsuzluq yaranıb və bu uyğunsuzluqların aradan qarıldılması zəruratı yaranıb. Sosial müavinətlər haqqında qanuna edilən dəyişikliklər məhz ailənin maddi durumunun yaxşılaşması məqsədi ilə ona ailə başçısını itirməyə görə pensiya və ya sosial müavinət seçmək hüququnun verilməsi məqsədi daşıyır.